137. Sıradan bir təqvim il olsa da, Azərbaycan futbol sevərləri üçün bu ilin xüsusi bir önəmi var. Həmin ildə Qara Qızıl sahəsində çalışan neftçilər 18 mart 1937-ci ildə futbol komandası yaratdı. Elə öz adlarını da komandaya verdilər. Amma həmin dövrdə Rus dili daha işlək olduğuna görə neftçi əvvəllər Neftyannik adlandırıldı. Həmin dövrdə neftlə bərabər Ağ Qızıl adlandırılan pambıq da Azərbaycan SSR-sinin şöhrətlənməsindən qərar alındı ki, pambığın rəngi də formada əks olunsun. Elə günümüzə qədər də Azərbaycan futbol tarixinə çevrilən neftçi ağ-qara rənglərə sadiq qaldı. Neftçi ilk rəsmi maçını həmin ilin 24 mayında keçirdi. SSR Kubokunun 64-1 final mərhəsində bitirən Neftyannik adlanan komanda Bakının Dinamo stadionunda 5000-dən çox azərkeşin izlədiyi oyunda İrəvan Dinamosunu minimal hesabla məğlub etmişdi. 87-ci qədər Pavel Stilinin vurduğu gol görüşdə yeganə oldu. Adı çəkilən futbolçu Neftçinin tarixə keçməsi ilə əlamətdar oldu. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra futbol həvəskarları Neftçinin infasında daha parlaq oyunun şahidi oldular. Təsadüfi deyil ki, 1992-ci ildə ilk dəfə Azərbaycan çempionatının qalibi də məsələ Neftçi oldu. Neftçi 3-cü dəfə 1997-ci ildə çempion adlığa görüldü. Lakin Azərbaycan Futbol Federasiyası əsas və yeni yetimə komandanın topladığı xala əsas götürərək qızıl medalları Qarabağa verdi. Hər halda ədalət öz yerini tapdı. UEFA çempion qismində Neftçini tanıdı və Neftçi Çempionlar Liqasına yollandı. 2004-cü ildə Ağqaralar ikinci dəfə qızıl dublu imza attı. Kazbek Tuayevin yetirmələri həm milli çempionatda, həm də ölkə kubokunda hamıdan güclü oldu. Flagman 2005-ci ildə daha bir uğur qazandı. Milli kubokunun 4-1 final mərhələsində Neftçi Ermənistanın Pürük adlanan komandası ilə qarşılaşdı. Bu oyunun 19 yanvara təsadüf etməsi Neftçi futbolçularına oyuna məsuliyyətini bir qədər artırmışdı. Bu oyunda məğlub olaraq Bakıya gəlmək yox idi. Yalnız və yalnız qələbə haqqında fikirləşən Neftçi futbolçuları ilk yarıda hesabı aça bilmədi. Oyun boyu qolla yadda qala bilməyən ermənilər ilk sən sonlarında bir daha bütün Avropaya, bütün dünyaya nə qədər çirkin və mundar dövlət olduqlarını bir daha hər kəsə nümayiş etdirdilər. Biz mövzunu dəyişməyərək yenidən futbola qayıdaq. Neftçinin qolları ikinci səhət təsadüf elədi. Əvvəlcə komandanın Gürcüstanlı futbolçu Georgi Adamya qalkiperin qaytardığı topu qapıya göndərərək hesabı açdı. Neftçi 1, Pünik 0. Erməni azərkeşləri şokdaydı və stadionda erməni azərkeşlərinin heç birinin səsi gəlmirdi. Yalnız Neftçi, Neftçi şüarı səsləndirilirdi. Qollan ruhlanan Neftçi futbolçuları Ermənistan futbolçularını öz qapılarına sıxmağa məcbur etdi. Mahmud Qurbanov məhsullar ötürməsindən sonra Vidadi Rızayev qapıya dəqiq zərbə indirərək hesabı 2 topa çatdırdı. Elə oyun da Neftçinin 2-0 üstünlüyü ilə başlatdı. Düzdür, yarım finalda Kiyev Dinamosunu 2-1 hesabı ilə qələbə qazansaq da Lokomotivə final görüşündə eyni hesabla məğlub olduq. Buna baxmayaraq Neftçi futbolçuları bir il sonra 2006-cı ildə Birlik Kubokunun qalibi olmağı bacardı. ildə Neftçi futbolçuları daha bir uğura imza attı. Ağasəlim Mircəvadovun yetirmələri çempionatın sonlarında Lənkəranın Xəzər Lənkəran klubu ilə eyni xalları topladığı üçün çempionluğu müəyyənləşdirmək üçün qızıl oyun keçirildi. Azərbaycanın ikinci böyük şəhəri olan Gəncə şəhər stadionunda keçirilən qarşılaşmada Ağqaralar Lənkəran futbolçularını 2-1 hesabı ilə üstələrək Arzil ikinci dəfə çempionluğu bayram etdi. İki futbolçu canlı səhvdədir. Emin Quliyevin zərbəsi top canlı səhvdədir. Hücum davam edir. Ruslan Abbasovun zərbəsi və gol! Və Ruslan Abbasovun golu! Və Ruslan Abbasov heç kimin gözləmədiyi bir halda gözəl gol vurur. Bəli, hesab bərabərləşir 1-1. Qızıl oyunda Neftçi 1, Xəzər Lənkəran 1. Mükəmməl bir gol gördük. Budur golun təkrarını izləyir. Vendiza Ortakzadə topa da keçirdi, zərbəsi var, gol! Və Zaurungo
ikinci golu və Zaur Tağzalini tamaşaçılara doğru qaçır. Zaur komandasının ikinci golunu vurur. Neftçi 2, Xəzərlənkəran 1. Qolun təkrarını izləyirik. Xeyr, bu bir qədər əvvəlki epizodun təkrarıdır. Qolun təkrarı efirə gəlsin. Üzr istəyirəm. Xəzərlənkəran komandasının müdafiəçisi səhifə yol verdi və Zaur Tağzadə gəlmə meydançına daxil olub topu qapıdan keçirdi. Daha böyük uğur isə 2011-2012 mövsümündə baş tutdu. Avropa Liqasının play-off mərhələsində Kipirin APO klubunu 2 oyun nəticəsinə görə 4-2 hesabı ilə məğlub etməklə Azərbaycan futbol tarixində Avrokuboklara çıxış etmiş ilk klub olaraq tarixə düşdü. Qrup mərhələsində vaxtilə qitənin ən güclü 10 komandasından biri sayılan İtaliya Interi, eləcə də Rusiya Rubini və Serbiyanın Partizan klubu ilə qarşılaşdı. 3 xalla qrup sonuncusu olsa da Inter Milan klubu ilə səfərdə keçirilən qarşılaşmada 2 kili keçir etməklə diqqət mərkəzinə düşdü. Neftçinin qazandığı uğurlarda azarkeşlərin də əməyi az olmadı. Neftçi Azərbaycanın ən çox dəstəklənən klublarından biridir. Ölkənin ən çılgın azarkeşləri də elə neftçi azarkeşləri hesab olunur. Onlar arasında Ultra Neftçi, Flagman və Ford Neftçinin adlarını qeyd edə bilərik. Neftçi 5 mövsümdür ki, çempion ola bilmir. Hal-hazırda çempionluğa ən real namizədlərdən biridir. Biz də neftçi futbolçularına və azarkeşlərinə uğurlar arzulayırıq. Dəyərli futbol azarkeşləri neftçi haqqında daha çox danışmaqlardır. Biz az olsa məlumat verməyə çalışdıq. Ümid edirik ki, videonu bəyənəcəksiniz. Yaxşı və ya pis bunu şərhlərdən biləcəyik. Dəyərli futbol azarkeşləri, videonu bəyəndinizsə, kanala abunə olaraq və paylaşaraq bizə dəstək ola bilərsiniz. Diqqətinizə görə sağ olun.